Azərbaycanın milli qəhrəmanları bu böyüyən nəslin hərbi vətənfərvərlik tərbiyəsinin bir hissəsi olmalıdır. Hazırda Azərbaycanın 211 milli qəhrəmanı var və onlardan yalnız 17 nəfəri sağdır. Lakin təəssüflə qeyd etmək lazımdır ki, bugün gənclərimizin əksəriyyəti Azərbaycanın milli qəhrəmanlarını yaxşı tanımır və ya onlarla bağlı tam olaraq məlumatlı deyillər. Halbuki gənclər onların adlarını bilməli, onlarla gurur duymalı, onların biografiyasını öyrənməli, həmin insanlara bənzəməyə çalışmalı və onlar haqqında məlumatları gələcək nəsillərə ötürməlidirlər. Bu, böyüyən nəslin hərbi vətənpərvərlik tərbiyəsinin bir hissəsi olmalıdır. Bunları nəzərə alaraq kitabxanamız sentyabr ayında anadan olmuş milli qəhrəmanlar Kərimov Kazımağa Mövsümoğlu, Məmmədov Seymur Qəhrəmanoğlu, Qubadov Arif Vəlişoğlu, Yusifov Zakir Topiqoğlu, İbrahimov Mirələkbər Mirələskəroğlu haqqında video çaxlar hazırlayır. Bütün bunlarda əsas məqsəd, ərazi bütövlüyü uğrunda döyüşlərdə şücaət göstərmiş Azərbaycanın milli qəhrəmanlarının tanıdılması və gənclərə bu uca ada layiq olan hər bir milli qəhrəmanımız, onların həyatı, keçdiyi böyük və şərəfli döyüş yolları, göstərdiyi igidliklər haqqında tam ətraflı məlumat verməkdən ibarətdir.